Hoş geldiniz Kurban Bey. Buyurun, indirin sözü size vereyim. Salam salam, ben size de tamaşaçılara salamlayacağım. Üzülürüm, biraz çetiştim ben. Efre Nasır Bey, deyirsiniz ki bu yeni istintakın köyünden ne farkı var? Bu istintak doğrudan mı yenidir? Xanlar Vəliyev dedi ki bu yeni değil. Dedi ki o köyünü istintak kurtarmamıştı ki, o dedi ile böyle kalmıştı. Muharibiye göre, pandemiye göre yok. Xanlar Vəliyev dedi ki muharibiye göre kalmıştı, yine devam edilir. Sadece orada bu defa prokuratura, baş prokurorluk bunu devam edilir. Ya tezde bir istinad yoktu, xanların dediğine göre. Halbuki aziz vatandaşlar, bu yeni istintaktır. Demeli, istintakın tazelenmesi bu arada. Baş prokurorun kararı var. Yeni istintak grubu yaradılıb. Ve bu istintak grubunun tərkibinde hem de Dövlət Təhlükəsizlik Xidməti Göründüğü kimi Kurban Bey'in efinde yakin ki Bardakhan siz de hissediyorsunuz ki yakin problem yarandı. Böyle Kurban Bey hele efire kaçana güzel fikirlerimizi koyup biz de bildirelim. Aslında Kurban Bey, buyurun Kurban Bey, efirinizde problem yarammıştı ona göre. Benim nesel demeli dondu burada, hiç ne materyal var ne bir şey var. Nesel baş verir bilmiyorum, internette de ya kompüterimizde de anlamadım. Hiçbir alabım materyal yüklemem şey ama donma baş verir. Bilmiyorum ne var, telefonun ağlı başı yok ya. Demek istedim ki, halkımızda ne kadar ümitsizliği olsa da, istintakın nəticələnməsi, siz de danışırsınız ki, bilmirik kime güvenerek, kime inanak, bu nedir böyle? Yok, o kadar da değil. Siz çok ümitsiz olmayın. Benim dəqiq məlumatım var ki, ister Daxişlər Nazirliğinde, isterse de Dövlət Təhlükəsizlik Xidmətində bu işin asılmasında maraqlı olan yüksek vəzifəli şəxslər var. Siz narahat olmayın. Yani hakimiyyətdə oturanların heç də hamısı idiot değil, dəli değil ve bu halkın düşmanı değiller. Ola bilər, ola zaman ne baksa rüşvete bulaşıblar, korrupsiyaya bulaşıblar. Zoran indi qanunu pozublar, halkla aralarında uçurum yaranıb, etimaddan itiriblər, ola bilər, nə baksa. Ama konkret olarak bunu bilirsiniz ki, əziz vətənlər, bunu mən tam səlahiyyətimlə deyirəm, məlumatım var deyə deyirəm bunu. Deməli, Dövlət Təhlükəsizlik Xidmətində və Daxişlər Nazirliyinin rəhbərliyində bu işin açılmasında maraqlı olan adamlar var. Tam bunlar arxayın olun. Bu işin açılmasını istəməyən vacib iki tane organ var. Bunun biri Hərbi Prokurorluq Tuxanlar Vəliyev, onun bandası. İkincisi Müdafiə Naziriydi, Zakir Həsənov, onun bandası. Məsələ budur. Ona göre de ruhdan düşmək lazım değil, qətiyyən. Yeni zərər çəkmişlərin müəyyənləşdirilib dindirilməsi istiqamətində iş gücləndirilməlidir. İndi İlham Aslan oğlu yoxdur deyə düzdür, bizdə müəyyən problemlər yaranıb. Amma şükür Allaha, İlham Bey ile beraber Valide Hanım aslında vatanlı bilirsiniz. Valide Hanım sadece öz evladının hakkını, hüququnu korumak için bu küsurlara düşmüyor. Valide Hanım təhsilən bu şehit edilenlerin, işkence görenlerin, valideynlerinin iştirakıyla bu tedbirleri təşkil edilmeyle işi bitmiyor. Valide Hanım gözü gündüz çalışır, həm də zərər çəkmişlerin müəyyən edilip dindirilmesi prosesinde şəxsən çoxunu iştirak edibdir. İndi onu da İlham Bey'le aparılan söhbətlerde siz Valide Hanım'ın sesini işitmezsiniz de, onun yüzünü görmezsiniz de, bilirsiniz ki, çox adamın dindirilməsində əvvəl hazırlık mərhələsini Valide Hanım aparır, Nasir Bey aparır, başkaları aparır, sonra dindirmə prosesinde İlham Aslanoğlu'ndan bir yerde iştirak edirlər. Yani demek istedim ki, zərər çəkmişlərin müəyyənləşdirib dindirilməsində Valide Hanım'ın da, Nasir Bey'in de, Vaqif Abdullayev'in de, Rəvanə kızımızın da kifayət kadar təcrübələri var. Narahat olmağa dəyməz. Ümid edirəm ki, bu iş devam etdiriləcəkdir. Düz axsamaları var ama maraqlı başka bir şeydir. Nasir Bey, sizin ümumiyyətlə istintağın babu nisa kezi dekabrın 16-sından başlamışlar. Altı İndi ay yarım. 6 ay yarımdır. Bu 6 aylık istintağın yekunuyla bağlı bir məlumatınız var mı? Neçə adam dindirilib, neçə nəfər yeni zərər çəkmiş müəyyənləşdirilib və tanınıbdır. Deyək ki, dindirmə zamanı yeni vəzifəli şəxslərdən kimlərin adı seçilib,
Xanlar Vəliyevin, Zakir Həsənovun, Şəfaət İmrənovun, müstəntiqlərin və Hikmət Həsənov və başqalarının adlarını daha kimlər çəkib? Yeri gəlmişdən bir şey deyim mən. Mənə bugün deyəsən, günorta tamaşaçılarımızda yazmışdı ki, xeyr ola son vaxtlar Hikmət Həsənovun adını çəkmirsiniz. Mənə soruşur. Əziz vətənlər, biz burada ad çəkmə idarəsi deyilik. Biz burada konkret iş görürük. Biz cinayətkarları müəyyənləşdirmişik. Şəxsən bir hüquqşünas kimi, mən və İlham Aslanoğlu, hüquqi baxımdan, möhtəbər sübutlarla, işgəncə ilə, lomla, elektriklə boyuna qoymaq yox, konkret möhtəbər, möhtəbər nə demək? Yəni, obyektiv sübut. Nə deməkdir obyektiv sübut? Yəni, insanın, sənin, mənim iradəmdən asılı olmayaraq, mövqeyimizdən, fikrimizdən, yanaşmamızdan asılı olmayaraq mövcud olan sübut. Yəni, cinayətin bu və ya digər əlamətin özünə daşıyan sübut. Adamın bədəni, xəsarətlər. Bizim efirdə göstəriblər. Soyunub göstərdi bədənini. Ayağında nələr var? Dağılan ailələr, insanların ifadələri və bu ifadələrin bir-birini təsdiqləməsi. Xanına belə kim yox, elə onu soq döyüb denən boynu var ki, mən vətən xainiyəm. Yox, o nə qədər deyə desin. Bax, o arada bir yayırdı da, Xanlar Vəliyev istintaq materiallarından nələri yayırdı? Yüzləşmələri. O nə yüzləşmələrdir? Biz burada başa salırıq ki, kişi. Deməli, bu adam işgəncə ilə qoyub onun bunun boynuna, döyməklə, lomuna. Bundan başqa sübut yoxdur. Adam götürüb həmin işgəncə ilə alınan üzləşmələri paylaşır, yayır və s. Halbuki biz dəfələrlə izah eləmişik ki, kişi, işgəncə ilə alınan bu üzləşmənin, nə bilim, ifadənin əhəmiyyəti yoxdur. Əgər bir dənə sübut olsaydı, obyektiv sübut, dəlil, misal üçün, deyək ki, o nə deyirsiniz göydə çəkənlərə, sərədə çəkirlər. Ulan bir cədiyin əgər çəkmiş olsaydı, minlərlə güya keçidə olubdu erməni tərəfə. Minlərlə. Bunun birinci çəkmişi yoxdur. Bu heç ola bilməz axı. Mümkün olan şey deyil bu. Onda icazə verin, mən soruşum. Bəs milyonlarla pulu bu İsrail'e niyə xərcləmisiniz siz? Əgər onların verdiyi aparatlar, gecə görmə cihazları, bu qədər keçidin birini də qeydə almayıbsa, soruşuram, Zakir Həsənov, Nəzmədin Sadıqov, siz mənim dövlətimin milyonlarla pulunu bu yəhudilərə, İsrail'e niyə vermişsiniz? Belə çıxır ki, yəhudilərin, İsrail'in texnikası nasazdır, işləmir. Onu yarırsınız. Mən bugündən etibarən İsrailin texnikasında, texnologiyasına qarşı təbliğat aparacaq. Və məcbur edəcəm İsrail dövlətini sizi versin məhkəməyə, Azərbaycan dövlətini ki. Mən sənə texnika vermişəm. Mənim texnikamı niyə biabır etsən dünyada? Demirsiniz ki, İsraildən nə bilim, gecə görmə cihazları almışıq, gecələrə baxırlar, siçanı da görür. Bu siçanı görən Xanlar Vəliyevi görmədi, anlamadım. Bu qədər əskər keçib gəlib, satılıbdır, bu qədər cinsi əlaqə olub erməni ilə, bunu birini çəkə bilmədi. Necə oldu ki, siz gedib cəmatın yataq otağını çəkirsiniz, şəxs evində həyat yoldaşı ilə, yatdığı yer çəkirsiniz. Çölün ortasında, səhrətdə, erməninin özbəyəz olan yeri çəkməsiniz. Bu necə ola bilər? Bu ağlabatan da sən vətənlər. Xaric et, bəlkə mən anlamıram, düz başa düşünmürəm, siz deyin. Belə şey mümkündür mü? Yox, qətiyyən. Hamısı yalandır. Xanlar Vəliyev 2005-ci ildə müdafiə, hərbi prokuror təyin olunduğu vaxtdan Azərbaycan xalqından intiqam alır. PKK-nın intiqamını alır. Başa düşün, dəli bunu bilin. Bunlar PKK-nın intiqamını bizdən alırlar. Həssə vətənlər, dəyəri dostlar. O, Hikmət Həsənovun adının çəkilməməsindən narahat olan vətəndaş. Bir şey bilərsiniz, dedim mən. Biz burada ad çəkmə təşkilatı deyilik. Biz Hikmət Həsənovun cinayətləri ilə bağlı kifayət qədər fark qoymuşuq ortalığa. İndi söz İlham Əliyevindir. Ali Baş Komandanın, Prezidentin. Çünki mən istəyirəm bunu açıq şəkildə deyim, xalq bilsin. Baş prokurorluqdan mənə çatan məlumata görə 74 nəfər adamın həbs olunması ilə bağlı siyahı hələ 3-4 ay bundan qabaq hazırlanıb. İləm Əliyev imkan vermir. Çünki qərarı verməlidir şəxsən İləm Əliyev. Azərbaycanda dövlət yoxdur ki.
Hakimiyet konstitüsyoda, kanunda yazılan formada idare olunmur. Özünüzü anlatmayın. Bu Azərbaycan idare olunur telefon yoluyla. İlham Əliyevin şahsi iradəsiyle. Bugün keyfi sazdır. Deyir ki, özünü yaxşı aparır. Sabah əsəbləşdi, özü pis aparır. Adamlar təhqirli, alçaldır, nə bilim, az yalan danışır. Ona görə də 74 nəfərin generalla da daxil olmaqla həbsi barədə müəyyən bir nəticə ortada olmasına baxmayaraq, İlham Əliyev bunların həbsində imkan vermir. Aslında İlham Əliyev özü yoxa, arvadı imkan vermir. Çünkü arvadı şəriti bu cinayətdə, pul alıb buladı neçə illərdir. Diri qarında da hamısının. Ha, deyə bilməz ki, sən cinayət eləmişsən, sən həbs eləyəcəm. Deyə bilməz. Deyən kimi, İqbal Ağazada işarəsi verdi axı. İqbal Ağazada şapırağı qoyub, İlham Əliyevin qulağının dibinə. Bir dəfə Abuzarova görə o Ram Rusubu vurmuşdur 2005-ci ildə. Bir şapırağı sol deyəsən sağdan vurmuşdur. İndi də sağdan vurub İqbal Ağazada İlham Əliyev özə gələ bilmir. İlham Əliyev hələ fikirləşir ki, mən neyim? Bunlar mən tutsam necə olacaq? Bir də döndü Allahından başladı danışmağa Ram Rusubu kimi. Xanlar Vəliyev uşaq deyil ki. Xanlar Vəliyev də İlham Əliyevin yediği göstərişləri saxlayır özündə. Şunu söylemedim. Biz saxlayırıq o yox. Onda da bizim bütün qeydləri var. İlham Əliyev qorxur. Görünür tapşırıq veribdi. Və bu qanın əsas müəllifi də İlham Əliyevdir. Mənim artıq gəldiyim nəticə bu da əsən vətənlər. Ona görə bu adamların həbsində imkan vermir İlham arvadı ilə özü. Biz neyin əməliyik? Xalq olaraq. Bir de yolumuz qalıb. Əl-ələ verib bu rejimi dəyişdirmək. Başa düşmədim. Əgər sənin qanın tökülürsə, minlərdən adama işkəncə verilirsə və sənin dövlətini idarə edən tədbir görmürsə, sən neyin əməlisən? Axı, mən o Ayvazoğlu TV-də şahidə məndən bir yerdə konstitusiyamızın maddələrini hər həftənin 3-cü günü izah edirik. 6-cı maddəni dönə-dönə oxuyun, xahiş edirəm sizdən. Hakimiyyətin mənimsənilməsi istər bir qrup şəxs tərəfindən, istər bir təşkilat tərəfindən, istər bir şəxs tərəfindən. Xalqa qarşı ən ağır cinayətdir. Azərbaycanda hakimiyyət oğurlanıb. Mən bunu yazmışam 15 il bundan qabaq. Məqalələrim var. Azərbaycan hüquq müstəvisindən çıxıb, bu ifadə də mənim ifadəmdir. Dövlətimiz oğurlanıb, bu ifadə mənim ifadəmdir. Demişəm bunu, yazmışam. Min dəfə təkrarlamışam bu ifadə. Yaxşı, sənin dövlətin oğurlanıb. Ne olur ki, sənin bir toyuğun, bir quzun oğurlanan da dünyanı dağıdırsan, gedib qonşunun başını kəsirsən, yaban qarına soğursan ki, sən mənim toyuğumu oğurlamışsan. Ne olur ki, dövlətin oğurlanıb, uşağımın gələcəyi oğurlanıb, sənin vecinə deyil. Bu nə ilə bağlıdır? Mən başa düşürəm ki, Azərbaycan xalqının üzərinə deyənmadan gecə gündür çirkab yağdırılır, informasiya çirkabı. Xalqın özünə gəlməsinə imkan vermirlər. Mən bunları gözlər başa düşürəm. Mən bunu gözlər anlayıram, əzizən vətənilər. Başa düşün məni. Biz zəifik. Bir dənə azad freedomdur. Fikir verin. Bir dənə azad freedomdur. Geniş belə auditoriyası olan. Bir də Kim TV. Avropada fəaliyyət göstərən bizim qardaşımız Ayvazoğlu TV, Şahidin Eyvazov, o dərəcədə siz ona dəstək vermirsiniz. Abunəsi azdır, paylaşmazdır, yaymırsınız, kömək edəmirsiniz Ayvazoğlu TV-yə. Amma bu sizin borcunuzdur, hər birimizin vətəndaşlı vəzifəsidir. Başqa deyə bilərsinizmi, daha hansı televiziyalar, ya televiziya, sistemli olaraq mənim apardığım işə barır. Birinin adını çəkə bilərsiniz. Siyasət. Yadınızda bir şey saxlayın. Ardıcıl, fasiləsiz və sistemli aparılan işdir. Siyasi fəaliyyət. Ardıcıl, fasiləsiz, sistemli aparılan işdir. Və məqsəd yönlü aparılmalıdır bu iş. Mən bu söhbətdə deyirəm, niyə deyirəm? Məqsədim nədir? Mən 4 ildir sənə bunu izləməyə çalışıram ki, sənin dövlətin uğurlanıb və sənin vəzifəndir ki, konstitusiyayla, Konstitusiyanın 6-54-cü maddəsi, oxuyun, əzbərləyin bunları. Hər bir Azərbaycanlının övladı qarşısında bir öhdəliyi var, bir vəzifəsi var. Sabah necə cavab edəcəyik buralarımıza ki, niyə biz bu dövləti qoruya bilmədik? Niyə bu milyardlarla sərvət dağıldı, getdi? Dövlətimiz ilk günlərdə cəmal yaşa bilmir. Qazı problem içində, şəhid arası problem içində. Niyə? Nə cavab edəcəyik övlətlarımıza? Deyəcəyik ki, biz bir qeyrətliyi boynumuza aldıq. Peysər olduğunuz üçün hamınızın bir ifadəyə görə peysərə verdik, da uğurladılar xalq dövlətimiz, millətimizin malı mülkünü. Hə,
uşaqlarımızın həyatını zorladılar, lob soxdular, toqa verdilər. Nə deyəcək gələcək nəsillərə? Bir yolumuz var, birləşib, əl-ələ verib, müqavimət göstərmək, ortağa güc qoymaq, fiziki güc. Buradan da mən qazilərimizə müraciət edirəm və ehtiyatda olan zabitlərə müraciət edirəm. Bir dostumuzla mən çox müzakirə elədim bu son baş verən hadisənin ki, necə olur ki, Aslanoğluna qarşı şəhid ailəsindən. Abid bəyə qarşı isə qazilərdən istifadə olunur. Burada məqsəd nədir axı? Adam əgər susmaq istəyirsə, bunların o qədər ştatda olan ha şahidi var ki, üzə duran. 10 nəfə gəlib at kimi, at balası kimi durarlar. İlham Aslanoğlu üzünün üstündə ki, məni zorlayıb da Aslanoğlu. Qutadı getdi. Eləcə də aqil, Abid bəyin üzünə. Niyə şəhid ailəsi və qazilərdən? Və gəldiyimiz əsr vətənlər nəticə bu oldu. Ona görə şəhid ailələrindən istifadə edirlər ki, şəhidləri gözdən salsınlar. Çünki şəhidlik elə bir zirvədir ki, Azərbaycan xalqının mentalitetində, əxlaqında, dünya görüşündə elə bir yer tutub ki, şəhidə görə, şəhid ailəsinə görə bu millət hər şeyə gedər. Ona görə müqəddəs şəhid adını ləkələmək lazımdır. Ona görə İlham Aslanoğluna qarşı şəhid ailəsindən istifadə edirlər. Daha da o şəhid ailəsi adından. Mən hələ həmin o yeganə Ələkbərovanın şəhid qadını olduğuna inanmıram. Valide xanım, siz məhkəmə vermişsiniz, mən çox xahiş edirəm. Məhkəmədə qaldırmalı olduğumuz birinci vəsadət dəqiq o qadının şəhid ailəsi olmamanı yoxlamaqdır. Mütləq vəsadət qaldıracaqsınız ki, məhkəmə sorğu verib yoxlasın. Ki, bu qadının əri kim olubdur? Nə vaxt ərə gedib, nə vaxt boşanıb, nə vaxt ölüb dəri, harada ölüb, hansı şərətdə ölübdür. Bunu araşdıracaq. İkinci, qazilərlə bağlı. Diqqətlə xahiş edirəm, qulaq asın, dostlar. Bir baxın, bir tərəfdən, deməli, qazilərdən istifadə olunmaqla, yenidə qazi institutunu hörmətdən salmağa çalışırlar. Digər tərəfdən görün, nə təbəqət aparılır. Qaziləri siyasətə qoşmayın. Fikir verirsiniz siz. Qaziləri siyasətə qoşma. Acaba, qazilə Azərbaycan vətəndaşı deyilmi? Qazinin, başa düşmədim, anası, bacısı yoxdurmu? Dədəsi, əmrisi, dayısı yoxdurmu? Qazinin torpaq hüququ, mənzul hüququ, istirahat hüququ yoxdurmu? Qazinin seçib seçilmək hüququ yoxdurmu? Necə anı? Qazinin siyasətə qoşmayı. Həsən vətənlər, bilirsiniz məqsəd nədir? Hakimiyyət gözəl bilir ki, bu gediş qarşılırmaya aparır. Hakimiyyət gözəl bu hesabı bunu. Qarşılırma kimin arasında olacaqdır? Silahlanmış PKK ordumuzda, Daxili Nazirliyində, daxili qoşunlarda, bütün silahlı, rəsmi silahlı qüvvələrin hamısında PKK-nı yerləşdiriblər ki, yaman gündə bu adamlar çıxacaqlar ağıllı başlarlarında silah, göz qırpmadan, necə ki, Türkiyədə eləyirlər, terror törədirlər, uşaq öldürürlər, qadın öldürürlər, uğurluyurlar, Azərbaycandan eləsinlər. Bəs o məqamda onların qarşısında Azərbaycanda kim çıxa bilər sizə? Kim çıxmalıdır? Valide xanım, Rəvanə qızımız, Xavər, Sevinc, mənim bacın qızım, sənin bacın qızın, kim çıxmalıdır o PKK-nın qarşına? Erkəklər, kişilər çıxmalıdır. Və o kişilərin içərisində önündə bir nömrəli silahlı qüvvələrimizdir. Silahlı qüvvələr Ali Baş Komandan adı altında fəaliyyət göstərən bu İlham Əliyevin nəzarəti altındadır. Biz silahlı qüvvələrdən məqamında xalqımız üçün istifadə edə bilməyəcəyik. Bunu bilin, ayca olun. Ordu oğurlanıb. Bəs onda kim qalır? Ehtiyatda olan zabitlər və kim? Qazilər düzdəfdir. Qazilər. Çünki silahdan istifadə etməyin qaydasını bilən bunlardır. Müxtəlif silahlardan istifadə etməyi bacaran bunlardır. Düşmənlə döyüş təcrübəsi olan bunlardır. İndidən qaziləri baxın, gözdən salırlar ki, qazilərin xalq arasında uçurum yaradırlar ki və qaziləri siyasətə qoşmayın deyərək qaziləri bu proseslərdən kənarlaşdırırlar ki, o məqamda sən xalq olaraq yalqız qalasan, kimsəsiz, arxasız və tənha qalasan.
Mən buradan qazi qardaşlarıma və ehtiyatlı olan zabitlərə müraciət edirəm. Dostlar, bu vətən tək Azərfid mahalləsinin deyil. Bu vətən tək Valide xanımın deyil, Nasir bəyin deyil, Rəvanə qızımızın deyil, Sevincinlə bu xəbərin deyil. İşkəndə görən Vaqif Abdullayevin, Şəhriyarın, Elnur Fərzəliyevin deyil. Başa düşün, anlayın. Bu vətən hamımızındır. Bu Azərbaycan adlı gəminin sakinləri biz hamımızıq. Əgər deşiləcəksə bu gəminin altı, hamımız batacaq. Ona görə də mütləq qazilər qoşulmalısınız siyasətə, fəal siyasətə qoşulmalısınız. Çünki bu sabah Azərbaycan parlamentində oturmalı adam sizsiniz. Qazinin dərdini kim yaxşı bilər, dostlar? Qazilərdən olan, yoxsa boynu yoxun harınlamış bu gədələr bugün parlament oturanlar? Adam cilas ala bilmir. 10 min maaş alır. Cilas almaqdan gireylənir. Qanmır, düşünmür ki, bu qazi 200-300 manata yaşayır. O necə yaşayır? Dünən mən bir videoya baxdım. Qazi oturubdu vagonda. İləm Əliyev deyir ki, haqqım sənə haram olsun. İləm Əliyev cəhənnəm. Xalqa deyir ki, haqqım sənə haram olsun. Ey xalq! Düz də deyir. Düz deyir o. Qazi balamız düz deyir. Və mən xalqım adına, ailəm adına üz istəyirəm o qazi balamızda. Niyə? Çünki biz xalq olaraq qazimizə sahib çıxmırıq. O adam gedib bizim namusumuzu, torpağımızı qoruyur. Gözəl bir söz dedi. Dedi, mən tək Qarabağı qorumamışam. Dedi, mən bu dövləti qorumuşam. Mən bütün Azərbaycanı qorumuşam. Hamınızı qorumuşam, can qoymuşam. Haramınız olsun, dedi. Düzə dedi. Çünki biz qazilərimizə sahib çıxmırıq. Qazilərimizin haqqını... Bəs bu necə biz sahib çıxa bilərik? Hansı üsulundan? Sabah qazilər gəlib oturmalı parlamentdəki... Orada qazinin problemin deyə bilsin. Şəhid ailəsi gəlib oturmalıdır parlamentdə ki, şəhid ailəsi problemin deyə bilsin. Mən nə qədər, dostlar, bir şey biləsiniz. Mən özüm qazi ailəsindənəm. Mən özüm şəhid ailəsindənəm. Mənim qazim var, mənim şəhidlərim var. Ancaq mən şəhid ailəsinin özünün arvad uşağının nələr çəkdiyini onlar qədər duya bilmərəm. Başa düşün. Can ağrıyanda bilirsən ki, sən haran necə ağrıyır. Dişin ağrımadıqsa, sən dişi ağrıyan bir adamın çəkdiyi ağrını dərk edə bilməzsən. Sən dişin ağrıyanda biləcəksən ki, bu diş ağrısı nə olan şeymiş. Bugünlər Azərbaycanı idarə edənlər, bugün Azərbaycan parlamentini zəbd edib oturanlar, bugün məhkəmə prokurorluğu istintaq orqanlarını zəbd edib, səni xalq olaraq yox, üzr istəyirəm, başqa bir məxluq olan minənlər səni duymayacaqlar, çünki onların heç birinin nə şəhid və nə qarısı var. Ona görə də qazilər də, şəhidlər də, ehtiyatda olan zabitlər də fəal olmalıdırlar. Fəal siyasətə qoşulmalıdırlar ki, sabah parlamentdə, seçkilərdə biz onları irəli verib, parlamentdə mandatdan təmin edə bilək. O gəlsin, öz dərdin deyəsin bizim parlamentdə. Da bugün boynu yoxdur, şüvət xor, alçaq gədərlər yox. Onların sənin həyatda xəbəri yoxdur. Ona görə də əsəm vətənlər deyərlə dostlar. Ağır günümüz üçün mən yenə deyirəm, müraciət edirəm, ehtiyatda olan zabitlərə birləşin. Fəal olun, qazilər, şəhid ailələri, birləşin, bir-birinizlə əlaqə saxlayın. Birləşin, nevə demək deyilə, durasan, qasırsa gidəsən, kiminəsə qol-qolu bağırırsınız. Yox, bir-birinizlə əlaqə saxlayın, zəng edin, kefin soruşun, problemi ilə maraqlanın. Ayrı-ayrı qruplarda bir araya gəlin. Müsaat üçün, Bakıda buzovuna şəhidləri, qaziləri. Bir məclis təşkilləyin, bir yıxışın bir yerə. Cümə namazı getmir, idi məclisdə. Elə bir dənə həftənin bir günü müəyyənləşdirək. O barədə sabahda bir üçün də biz geniş mən müzakirə açacaqam. Mütləq həftərin bir gününü qazi və şəhid günü eləməliyik. Həmin gün hamı qazilər, ancaq qazilər, qazi aliləri, şəhid aliləri yığışsın da yaşadıqları yerdə bir məhəllədə, bir yerə. Və məhçilər, misal üçün. Niyə olmasın ki? Güləyə otura bir dərdimizi dərdişə görə bu qazilərin problemi nədir? Bu nə baş verir bu? Tərtərdə bu qədər cinayət baş verir. Kişilər, dövlət tədbir görməyə əvəzinə qaziləri və şəhid ailələrini gətirib qoyur bu təhtə cinayətini asanların əleyinə. Bugün İlham Əslanoğlunun həbsdə olması Azərbaycan xalqı üçün. Bilirsiniz, buna mən ləkəmi deyim, buna biyabırsıq deyim, buna mən nə deyim deyə bilmərəm, amma sənin üzünə tüpürməkdir bu. Xalq olaraq, İlham Əliyev sənin üzünə loxmanı tüpürübdür. İlham Əslanoğlunun həbsi ilə. Yəni, sənə meydə də xoca, nə tərtə, nə qanun, nə qayda, mən istəyirsəm sənə tutacağım. İlham Əslanoğlu cinayət açır.
əxlaqsız bir, binamus bir qadının əli ilə adın şəhər dairəsi qoyub adamı tutururlar. Adama orden vermək lazımdır. Adama İlham Aslanoğlu orden vermək lazımdır. Ərəxsin oruçluya orden vermək lazımdır ki, bu böyük problemi gətirib çıxadı bu vəziyyətə qədər. Oxtay Gülaliyevə orden vermək lazımdır ki, adam bu yolda canın qoydu. Nə görür əvəzində? Bunun əvəzində tamamilə başqa bir yanaşma. Çox təəssüf bizim efirimiz başa çatır, mən üzr istəyirəm. Deyəsən çox danışıb vaxtınızı aldım. Təşəkkürlər, haqqınızı halal eləyin. Sabah inşallah söhbətimiz davam edəcək. Xalq olaraq biz qərar verməliyik ki, İndiki situasiyadan çıxış yolu nədir? Hansı addım atmalıyıq? Sağ olun, gecəniz xeyirə qalsın. Nasir bəy, buyurun. Bir məlumatı da bildirim. Bax, Hikmət Həsənov haqqında bildirirlər. Hikmət Həsənov artıq sərəncamdadır. Bunda o itibarlaşdırıla bilsinlər. Hər birinizlə görüşürük. Sabah saat 21:00-da verilişimiz davam edəcək. Sağ olun, gecəniz xeyirə qalsın.